الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. ضرب الله مثلا للذين كفروا امرأة نوح وامرأة لوط. كانتا تحت عبدين من عبادنا صالحين. فخانتاهما فلم يغنيا عنهما من الله شيئا وقيل ادخلا وضرب الله مثلا للذين آمنوا ومريم ابنة عمران التي أحصنت فرجها فنفخنا فيه من روحنا بكلمات ربها وكتبه وكانت من القانتين. Allahümme salli ala Muhammedin ve ali Muhammed. Bismillahirrahmanirrahim. Allah'ın salamı, rahmeti, bereketi olsun size. Aziz ve hürmetli izleyicilerimiz, her gününüz hayırlı olsun. Bu hayırlı günlerde, bereketli günlerde Allah bizleri bu ayın bereketinden bir nasip etmesin, kenarda kalanlardan etmesin. Allah bütün dualarınızı, ibadet ve itaatlerinizi kabul etsin. Bugün de Ramazan söhbətlerimiz devam edir mənəvi dəyər programımızda. Aziz qonaqlarımı sizə təqdim etmək istəyirəm.
İslamşünas, Füzulişünas, əziz alim Hacı Nuhbala Rəhimov bizimlədir. Salamlayıram hacı sizi, evet, xoş gəlmisiniz, xoş gördük sizi. Və digər bir qonağım da bizim əziz şairimiz Tahir Fikri bizimlədir. Salamlayıram sizi də, siz də xoş gəlmisiniz. Elə söz sizindir, salamlayın hacı, buyurun. Bismillahirrahmanirrahim. Mən də sizi və əziz tamaşaçılarımızı salamlayıram. Mübarək Ramazan ayı ki fəzilətli aydır. Allahdan istəyirəm ki bu əziz ayda tamamen ibadət itaətlərimizi bizdən qəbul eləsin. Məxsusən bu ayda tutulan orucların bərəkəti sayəsində Allah təbarəkə və təala xalqımıza, ölkəmizə bərəkət, əminamanlıq, cəmi müsəlmanlara nicat nəsib eləsin inşallah. Amin, amin. Kərbəlayı Tahir Fikri. Allahın salamı olsun hamıza. Mən salam buyuram sizi. Çox sağ olun, təklif edəmişsiniz, dəvət edəmişsiniz mənə bu verilişə. Həcim alimizi də, güzəl alimizi salamlayıram. Mən də istəyərdim, deyim ki, Allah qismət eləsin bu Ramazan ayını Allahın istədiyi, buyurduğu tərzdə ən azından cəhd edək, çalışaq, oruç tutub, ibadət edək, namaz qılaq. Xalqımızın bundan sonraki illərini də xor, firavan keçməsinə arzulayıram. Cəmi hacətlərinizə çatalım inşallah. Amin. Allah razı olsun. Təşəkkür edirəm sizə. Gəlmisiniz. Hər ikinizə təşəkkür edirəm. Və hər ikinizin belə deyək də şeirə nə qədər rəğbətiniz olduğunuz və şeir həm şair hacı sizin də füzuşunas olduğunuzu bilirik və sizin də şeirlərinizin olduğunu bilirik. Bugün ərməğan edərsiniz inşallah. Elə Kərbəlayıya da söz verəcək şeirlərindən, münacatlarından inşallah çatdırsın bizim tamaşaçılarımıza. Siz də əlbəttə ki, yenə də deyirəm sizin şeir yazdığınızı mən elə Kərbəlayıdan öyrənmişəm. Bugün inşallah sizdən də faydalanarıq. Şeirlərinizdən bizim üçün, tamaşaçılarımız üçün bir hədiyyə ərmağan edərsin inşallah. Amma ilk öncə istərdim elə Ramazanın fəzilətindən toxunduz, söhbətinizdə əvvəldə vurğuladınız. Elə Ramazan ayının fəzilətlərindən, bərəkətlərindən, söhbətlərdən inşallah eşidək sizdən, buyurun. Ramazan ayı fəzilətli və bərəkətli aydı. İl ərzində 12 ayımız vardı. Və bu 12 ayın içərisində mübarək Ramazan ayından daha əzəmətli bir ay mövcud deyil. Çünki Ramazan ayı elə bir aydır ki, Allah təbarəkə və təala bu ayda bəşəriyyətə ən böyük hədiyyəsini əta etmişdi ki, o böyük hədiyyə Qur'an-ı Kərimdir. Digər tərəfdən, mübarək Ramazan ayında Qədir gecəsi vardı. Ki, Qədir gecəsini Allah Subhanahu ve Taala Leylatul Qadr xeyrun min əlfi şəhr adlandırıbdı. Və başqa bir surədə, Duxan surəsində Bismillahirrahmanirrahim İnna enzalnahu fi leylatin mubarakə. Biz bu Qur'anı mübarək bir gecədə nazil etdik. Və həm Qədir gecəsinin İbadət ayı, Ramazan ayına ki düşür Qədir gecəsi, onun da o gecənin ibadət ayı min aydan əfzəldir. Həm onun gecəsi mübarək bir gecədir, Allah tərəfindən bu cür adlandırıldı. Bu ayın nə qədər fəzilətli olmasına bir daha sübutdur. Və Ramazan ayı elə bir aydır ki, bəşəriyyətin Allah Subhanahu və Taalaya mənəvi cəhətdən yaxınlaşmasına ən münasib, ən əlverişli və ən dəvətli bir aydır. Özü də dəvət sahibi Allah təbarəkə və təaladır. İslamın əziz peyğəmbəri Həzrət Muhammed Əl-Mustafa sallallahu aleyhi və aleyh Ramazan ayının xütbələrində ki, hər il müsəlmanlara Ramazan ayında xütbə eləyərdi. Bilirsiniz ki, Ramazan ayı hicrətin 9-cu ilində müsəlmanlara vacib olubdu ki, Ramazan ayında oruç tutsunlar. Yəni, o vaxta qədər Həzrət Peyğəmbər və Pak Əhl-i Beyti oruc olardılar. Amma ümumən müsəlmanlara hicrətin 9-cu ilində vacib oldu. Və hicrətin 9, 10, 11-ci illəri ki,
Hazreti Resulullah müslümanlarla bir yerde bu ibadet ayı iştirak eliyirdi ve her ilde Ramazan ayında hutbeler okuyardı. O hutbelerden birinin tercümesini sizin ve aziz tamaşaçıların dikkatine çatdırardım. Hazret buyurdu Ramazan ayında: "Ey insanlar, Allah'ın bereket, merhamet ve bağışlanma ayı olan Ramazan ayı yakınlaşır." Artık Ramazan ayına 2-3 gün kalmış, yani Şaban ayının sonlarında Hazret Peygamberimiz Ramazan ayı hakkında hususi olarak bir hutbe eliyor. Allah'ın merhamet, bağışlanma ayı olan Ramazan ayı yakınlaşır. Allah'ın nezerinde bu ay en bereketli bir aydır. Gündüzleri gündüzlerin en yakşısı, geceleri gecelerin en yakşısı ve bereketlisidir. Saatleri saatlerin en yakşısı ve bereketlisidir. Ramazan ayı sizler için Allah'ın sizi ziyafetine, öz ziyafetine davet ettiği bir aydır. Onun günü sizin için Allah tarafından bir davet günüdür. Ve Allah tebareke ve teala öz keramet ve ihtiramına layık gördüğü, bak esas mesele budur. Allah tebareke ve teala'nın öz ihtiramına ve kerametine layık gördüğü bendelerini öz ziyafetine davet ettiği bir gündür. Bak, ben istiyordum hutbenin bu yerinde aziz tamaşaçılarımızın dikkatine çok ince bir mətləbi çatdırım. Ramazan ayı, bu ibarəni bir de təkrar edirəm. Allah'ın öz kerem ve ihtiramına layık gördüğü bendeleri davet ettiği bir aydı. Demeli Ramazan ayında bilerekten oruç tutmayan, bilerekten Ramazan ayının güzel fezilet ve kerametinden özünü uzak saklayan insan Allah'ın keramet ve ihtiramından özü özünü uzaqlaşdırmışdı. Ve Ramazan ayında müxtəlif bəhanələrlə, kimisi sağlamlığında problem olduğunu iddia edir ki, biz bilirik Qur'an-ı Kerim'də açıq aşkar ayə vardır ki, o xəstəlik ucbatından oruç tuta bilmeyenlere oruçluk vacib deyil, o gündəlik kəfarəsini verəcək. Yani canı xəstə olanlar ayrı məsələdir. Ama yüngül varı, baş ağrısı vardı. Ne bileyim, birinin kulağı ağrıyır, birinin ayağı ağrıyır. Bahane getirir ki, aa ben xəstəyəm, benim oram ağradı, buram ağradı. Ramazan ayının orucunu tutmur ve oruc olmamasını da açıq aşkar ictimaiyyətdə göstərir. Açıq aşkar ictimaiyyətdə, yani hem yeməkdən, hem içməkdən, hem digər Ramazan ayında ehtiramı vacib saxlanılası əməllərin ehtiramını saxlamırsa, Allah da onun ehtiramını saxlamır. Allah onu öz kerametinden, ehtiramından uzaq eləyir. Ya eyyuhannas entumul fuqara'u ilallah. Vallahu ganiyyul hamid. Ey insanlar, sizin Allah'a ehtiyacınız vardı. Sabah siz çetin bir meselede Allah'ın kapısına geleceksiniz. Hiçbir kapı Allah kadar sizin için sadakatli olmayacak. Heç bir həkim Allah'ın izni olmadan xəstələrə şəfa verə bilməz. Heç bir müəllim Allah'ın elm bərəkəti olmadan şagirdinə təhsil verə bilməz. Heç bir mühafizəçi, heç bir qoruyucu qüvvə Allah'ın izni olmadan səni şərrdən, düşmənin fitnəsindən səni və evladını qoruya bilməz. Məhz Allahdır ki, bizim həm səngərlərdə balalarımızı, həm evlərdə ailələrimizi nagahan bəlalardan, xətalardan qoruyur. Məhz Allahdır ki, bizim xəstələrimizə şəfa verən onun Şafi isminin hörmətidir. Məhz Allahdır ki, bizə ruzi verəndir. Məhz Allahdır ki, bizə canlı həyatda yaşamaq enerjisini bəxş eləyəndir. Bu Allahın kəramət və ehtiramını
saxlayan insanlar bu ayda oruç tutur, xəstə insanlar kəffarəsini verir, amma bilərəkdən özünü Allahın ehtiram və kəramətindən uzaq saxlayanlar isə həm özlərinə, həm cəmiyyətə bəla, dərd olurlar. Bax, Həzrət Peyğəmbərimizin xütbəsinin incə kəlamı budur ki, Peyğəmbər əleyhissalam buyurur ki, bu ayda Allah təbarəkə və təala öz ehtiramı və kəramətinə layiq görənləri dəvət eləyir. Allah kimi layiq görər öz ehtiramını, öz kəramətinə? Orucluğu sevə-sevə qarşılayanlar, orucluğu orucluq kimi göstərənlər, qoruyub saxlayanlar, orucluqda səbirli olanlar, bir dənə də mötərzə arası bu haşiyəni də demək istəyərdim ki, oruc olanda mehriban olmaq lazımdır, ailədə mehriban olmaq lazımdır, oruc olanda cəmiyyətdə mehriban olmaq lazımdır, oruc olanda işdə mehriban olmaq lazımdır, qohum-qonşuluqda mehriban olmaq lazımdır. Ağlardan biri deyirdi, dünyasını dəyişib də Allah ruhun şad eləsin, nəyin ki sən o başlanlıqda durursan ayağa, deyirsən ki, evimdə, eşiyimdə qaşqabaqlı olmaqdan ötəri oruç tuturam qurbətən ilallah. Axşama qədər aclıq, susuzluq, siqaret çəkənlər siqaretin təsiri, susuyanlar susuzluğun təsirindən əsəbləşə, ona çəmkirə, buna çəmkirə, bu olmaz yani. Xeyr, nə çox oruç tutanlar ki, Peyğəmbər əleyhissalamın hədisidir, nə çox oruç tutanlar ki, onlara ac qalmaqdan hesab qalmaz. Yalnız ac qalmaq olar onların nəsibi. Oruc, yəni Allahın ehtiramını qazanmaqdan ötəri tamamı vücudumu aram edib, sakitləşdirib, sübh azanından şam azanına qədər Allahı zikr etmək, kasıbları, fəqirləri, ehtiyaclıları ac canımla, susuz canımla, hər şeyə imkanım çatdığım halda səhərdən axşama qədər özümü imkansız etdiyim halımla zikr etməkdir. Bax, bu insanlar Allahın ehtiramına, Allahın kəramətinə layiq görülmüş insanlardır. Həmçinin də Həzrət Peyğəmbər Xuda sallallahu aleyhi və aleyh Ramazan ayı haqqında olan xütbələrinin birində buyurur ki, ey insanlar, Ramazan ayı o aydır ki, bu ayda behiştin qapıları açılar, cəhənnəmin qapıları bağlanar. Bu bir poetik obraz olduğuna görə mən istəyərdim ki, elə Kərbəlayı qardaşımız, yəni bu sözə qüvvət olaraq. Kərbəlayı münacat oxuyacaq, səhv etməsəm inşallah mübarək Ramazan ayına əlaqədar. Söz sizindir, əzizimiz. Buyurun. Bu gecə son gecədir, fürsəti əldən vermə. Elə rəhmanə dua, rəhməti əldən vermə. Tövbə qıl, göz yaşı tök, yalvar ona, süstə olma. Nazil olmuş kitaba, diqqəti əldən vermə. Neymətin yağdırır Allah Ramazanda, ey dil. İstəyirsən bərəkət, neyməti əldən vermə. Endi Cəbrail ilə yer üzünə min rəhmət, göydən enməkdə olan xəliəti əldən vermə. Topla sərmayə bugün, ahirətə çatdı məqam. Topla sərmayə bugün, ahirətə çatdı məqam. Əbədi məskən olan cənnəti əldən vermə. Bu gecə qədirdə üstündür minaydan sən də. Zikr elə xaliqi, ünsiyyəti əldən vermə. Ömür bir lütfdür, gər azdır zamanı fikri. Ömür bir lütfdür, gər azdır zamanı fikri. O səbəb öylə gözəl müddəti əldən vermə. Allah qələminizə bərəkət versin, Allah razı olsun, əziz Kərbəlayı. Burada çox gözəl acı nöqtələrə toxunulur. Əlbəttə, həm münacatdır, həm bu Qədir gecəsində, mübarək Ramazan ayında
insanların ibadətə səslənməsi, qarşıda bizi həqiqətən də çox böyük günlər gözləyir, daha doğrusu çox böyük əzəmətli gecələr gözləyir. İnşallah ki, azı elə Qədir gecəsi ilə bağlı da mövzularımız olacaq. İnşallah, o söhbətlərimiz davam edəcək. Mən verişin sonunda yenə də sizdən faydalanacağıq, yenə də bir şeir oxuyarsınız inşallah. Sözü hacı davam edin, eşidirik sizi, buyurun. Əsas yani Həzrət Peyğəmbərimizin xütbəsinə baxanda ki, bu ayda cənnətin qapıları açılar və cəhənnəmin qapıları bağlanar. Bu ayda bir çox əməllər vardı ki, oruç tutan oruç halında çox yaxşı olardı, çox fəzilətli olardı ki, bu əməlləri yerinə yetirsin. Məsələn, hədisdə deyilir ki, Həzrəti Əli əleyhissalam bir gün gəlir Peyğəmbər əleyhissalamın huzuruna, buyurur, ya Resulallah, eyyü əməlun əfzalu fi şəhri Ramazan. Hansı əməl daha fəzilətlidir Ramazan ayında? Oruç tutmaq ki, vacibdir. Fəzilətli, yəni savablı, daha çox savabı olan əməl hansıdır Ramazan ayında? Həzrət Peyğəmbər cavab verir ki, özünü günahdan qorumaq, oruç tutan Ramazan ayında, sabahdan akşama kadar ki oruz olur, özünü günahdan korumak en fəzilətli əməldir. İndi biz Ramazan ayında ne etməliyik ki bizim günah etməyə ne halımız olmasın, ne vaxtımız olmasın. Ona göre de müraciət edirik Əhl-i Beyt əleyhissalatu vəssalamların gözəl təlim tərbiyyəsinə, gözəl dəsturuna, əməl göstərdiyi yollara. Ki İmam-ı Sadiq əleyhissalam buyurur ki, əvvəl mənəviyyatı bu ayda saflaşdırıcına. Yəni bir ay biz öz mənəviyyatımızla məşğul ol. Bəsdir day, 11 ay dünya işlərinin dalıcan getdin. Ora getdin, bura getdin, çayçıya getdin, tükana getdin, qiymətlər qalxdı, qiymətlər düşdü, onun qeybətini elədin, bunun qeybətini elədin, yordun töktün özü. İndi zəhmət çəkinən bu bir ay Ramazan ayında özüvə qayıtkinən, öz mənəviyyatı saflaşdırginən, islah etkinən özüvə. Və mənəvi durumda dəyişiklik, yəni saflıq əldə etməkdən ötəri İmam Zeynül Abidin əleyhissalatu vəssalamdan bizə tövsiyə olunubdu ki, bu ayda zikir və duana məşğul olcunan. Böyük ariflərdən biri İmam əleyhissalatu vəssalamın bu Ramazan ayı haqqında buyurduğu bu ayda zikir və duayla, ibadətlə, istiğfarla, xüsusən ruhuvu istiğfara qərq etkinə sözündən inkipas eləyibdi. Bu ibarəni bizə çatdırıbdı ki, Ramazan ayında ruhunuzu Estağfirullah Rabbi və ətubu iləyh kəlməsi ilə ətirləndirin ki, günahın ufuneti sizden uzaqlaşsın. Yani bundan önce ettiğimiz günahların ufuneti sizden uzaqlaşsın. İnsan ne kadar bu ayda dua eləsə, Allah'la münacat eləsin, dualar da çoxdur. Abu Həmzə Somali, duayı mucir, duayı səhər, duayı infitah, və ilə axır ki, mübarək Ramazan ayının gündəli duaları, ya Aliyyü, ya Azim, ya Qafur, ya Rahim, Allahümme ədxil ələ əhlil quburi sürur, yəni adət eləsin bu dualara. Səhər namazından sonra, günorta və axşam namazlarından sonra bu duaları mütləq oxusun. Və boş qaldığı vaxtda, məsələn, evindən çıxır, harasa gedir. Ya avtomobillə, ya ictimai nəqliyyatla oturmuşsan, mənzil başına çatana qədər sənin yarım saat, 20 dəqiqə, 40 dəqiqə filan qədər vaxtın var. Otur özünsün avtobusda ya öz maşınında. Estağfurullah Rabbi və ətubu iləy. Zikr eləginən mənzil başına çatana qədər. Çün sən oruçsan. Çün bu ayda Allahın rəhmət qapıları tamamen üzvə açılıbdır. Və bu ayda cəhənnəm qapıları bağlanıbdır. O mənada ki, insan günah etsə də belə, bir kəlmə əstəğfirullah sözünü Allah onu bağışlayar. Yani özünü ucuz tutma. Özünü dəyərləndirginən.
özüvə qiymət qoy, özüvü qiymətləndirginən sən Allahın əziz bəndəsisən və əziz olmağın yolları da Allahla münacat eləyib, dua, istiğfar oxumaqdandır. İkinci Ramazan ayında bizim məşğul olub ruhumuzu saflaşdırmağın yollarından biri də Əhl-i Beyt əleyhissalatu vesselamlar bizə göstərirlər müstəhəbbi namazlar. Həm Ramazan ayının müstəhəbbi namazları var, həm elə ziyarətgaha gedərsən, iki rikət özün üçün, iki rikət atanın üçün, iltimas eləyənlər üçün, xəstələrin sağalması üçün, zindani olanların azad olması üçün filan o qədər namazlar, ibadətlər vardır ki, həm vaxtın ibadətlə gedər, həm həmən müstəhəbbi ibadəti yerinə yetirmiş olarsan, həm də o fəzilətli əməlləri mütləq və mütləq qəti şəkildə ruhun paçlanmasına müstəsna xidmətləri vardır. Və Ramazan ayında ən fəzilətli əməllərdən biri də ki, biz bunu tərtibə böləndə üçüncü sıraya getirmişik ki, və illa elə birincilərdəndir ki, Qur'an oxumaqdır. Attiru əfvahikum bitilavətil Qur'an. Hədisdə deyilir ki, ağzınızı Qur'an tilavət etməklə ətirləndirin. Nəfəsiniz ətirli olsun. Bunun həm zahiri mənası var ki, nəfəsin bərəkətli olar, nəfəsin əti həqiqətən də nəfəs ətirli olur. Amma mənəvi mənası, batini mənası odur ki, Allah sənin kəlamında, Allah sənin sözündə, söhbətində təsir qoyar. Mütləq təsir qoyar. Attiru əfvahikum bitilavətil Qur'an. Qur'an tilavət etməkliyinə nəfəsinizi, ağzınızı ətirləndirin. Məsum imamlarımız mübarək Ramazan ayında Qur'an tilavətinə xüsusi önəm verərdilər, xüsusi diqqət göstərərdilər. Həzrəti İmam-ı Zeynəl Abidin əleyhissalatu vəssalam haqqında nəql eləyirlər ki, o mübarək Ramazan ayında 40 dəfə Qur'anı oxuyub başa vurardı. Bu bilirsiniz nə deməkdir? Bu ən azından gündə bir Qur'anın xətmi və bir cüz əlavə olaraq artıq Qur'an oxumaq deməkdir. Yəni İmam əleyhissalatu vəssalam tamam vaxtını iş görəndə əlləri iş görərdi. Parmaqları yazı yazardısa onun mübarək ağzı Qur'an tilavət edirdi. Hafiz idilər də eyni zamanda. Hafiz-i Qur'an idilər, bəli, onlar hafiz-i Qur'an idilər. Səhərdən axşama qədər Qur'an nur şəklində onların mübarək dillərindən tilavət olunardı. Yəni bizlər də əgər doğrudan da mübarək Ramazan ayını biz ibadi ay kimi, ruhumuzu saflaşdıran ay kimi görürüksə, bu deyilənlərə əməl etməliyik. Həmçinin də Həzrət Muhammed Əl-Mustafa sallallahu aleyhi və alihə bu ayda çoxlu salam və salavat göndərməliyik. Həmçinin də imkanı olanlar bir neçə nəfəri başına toplayıb bu ayda iftar süfrəsi vermək ki, o ehtiyaclı adamlar, kasıb adamlar. İnanın ki, mübarək Ramazan ayında bir qurtum su ilə birinə iftar verməklik dünya və axirətin içərisində ən üstün və ən fəzilətli əməllərdən sayılır. Bir qurtum su ilə bir dənə oruç tutana iftar verməklik. Ona görə hər kimin imkanı varsa, hər kimin gücü çatarsa, üç nəfər, iki nəfər, bir nəfər belə bir dənə fəqir adamı öz iftar süfrəsinə qonaq etsin, ona iftar versin. Bunun ən böyük mənəvi dəyəri, mənəvi tərbiyyəsi insanların insanlığa qarşı məhəbbət yaranmasıdır. Qardaşım, insanlığı sevmək lazımdır. İnsanlığı sevmək də dildə o yalancı, pafoslu çıxışlarla alınmır, düzəlmir. Biz görürük ki, bu günləri dünyamızda insanlıq günü gündən dəyərini itirir. Yəni, insan ölümləri adiləşib, müharibələr adiləşib, qətillər adiləşib, uşaq ölümləri, cavan ölümləri, bağçalar, məktəblər, yəni burada qətillər dünyanın müxtəlif yerlərində ki, indi oradan buradan siz də eşidibsiniz, hamımız eşidirik, gündəlik xəbərlərimizdə deyilir. Nəyə görə belə oldu? Çünki insanlar insanı duyğulardan uzaqlaşdılar. Amma Allah-u Teala mübarək Ramazan ayında insanları özlərinə,
Türkler demişler, kendilerine qaytarmaqdan ötəri. İnsanlar özleri özlerinde tapınmaqdan ötəri. İnsanlar özlerini vadar eləyərlər ki, diğer karşılarında olan oruç tutmuş bir şəxslə, ona iftar süfrəsi etməkliklə, iftar açalar bir yerdə, onun aclığına öz aclığı kimi şərik ola, susuzluğuna öz susuzluğu kimi şərik ola, bunu özündə adət eləyən insanlar nə qədər çoxalarsa, nə qədər o cəmiyyətdə bu cür insanların sayı kütləvi şəkildə artarsa, o cəmiyyətdən qətil, qarət, insanlığa zidd olan hər hansı bir hərəkətlər yavaş-yavaş aradan sıxışdırılıb çıxması deməkdir. Ona görə biz oruç tutanda təkcə öz bədənimizin aclığını yox, qarşımızda olan insanın da aclığına nə kimi yardım edərik, ona nə kimi mənəvi dəstək verərik deyənə Allah iftar vermək adı altında bir ibadə əməl qoyub. Və Allah Teala buyurubdur ki, hər kəs bir dənə oruç tutana, oruç tutduğu anda, hətta bir qurtum su ilə belə iftar verərsə, mən onun əvvəldən axıra qədər tamamı günahını bağışlayaram. Niyə ki? Onun insanı duyğuları dirilir, insanlıq burada təbliğ olunur. Allah da bizi ona görə xəlq eləyibdir ki, biz insan kimi yaşayaq, insanlığı qoruyub saxlayaq, insan kimi Allaha bəndə olaq. Bu orucluğun bizə ən böyük mənəvi yardımıdır, mənəvi tərbiyəsidir. Bəli, Allah bizi bu sadalanan bu fəzilətlərdən kənarda saxlamasın. Həqiqətən də o qədər o elə ülvi hisslər, duyğuların o baş qaldırılması. Bəzi insanlar həqiqətən də daş qəlbli olublar. Bu Ramazan ayında harasa biraz duyğusal olurlar. Harasa qəlbləri kövrələ bilər. Təbii ki bu ayın o göstərilən əməllərinə riayət etməklə bu əldə olunur. Təbii ki, əlbəttə. Təbii ki. Yenə də sözü verək Kərbəlayı Tahir Fikri əziz şairimizə və sonra hacı siz bir dua edərsiniz, verişimizi bitirəlik. Buyurun. Əfsanə imiş sən demə dünyada olanlar. Eynən necə ki aləmi röyada olanlar. Bağlanma cahan mülkünə dostum, sonu vardır. Tapmış əbədiyyət, vəli təqvada olanlar. Keyf əhlini ətşanla qiyas eyləsə gəryax. Söz yox ki, susuzdur, vəli səhrada olanlar. Fikri bu qədər fikr eləmə, höccəti gözlə, çün yalnız onu gözləyir, amada olanlar. Çün yalnız onu gözləyir, amada olanlar. Allah razı olsun, Allah... Allah razı olsun. Mehdi Əcəllahu Teala Fərəcəhu Şərifin zuhurunu təcil eləsin və dünyada olan o gözü yolda olan insanların gözləri aydın olsun. Əlbəttə hazırsınız varsınız. Mənə düşməz dua etmək, sizin duanızla verişimizi bitirək. Buyurun. Mübarək Ramazan ayının gündəlik dualarından bir neçə kəlmə icazə versəydiniz bu bərəkətli gündə o duaları bir daha yad eləyərdik. Ramazan ayının dualarının da deyilir ki, Allahumma ədxil ələ əhlil quburi surur. Pərvərdigar aləm, sənə and verirəm öz izzəti cəlalıva. Bizim əhli quburi, ölənlərimizi, boynumuzda haqqı olanlar, ata-anamız, nənə-babalarımız, keçmişlərimiz, xalqa, vətənə xidmət eləyib, dünyasını dəyişənlərimizin ruhunu bu əziz gündə şad eləkinə. Amin. Pərvərdigar-ı aləm buyurur, Allahumma əğni kulle fəqir. Pərvərdigar-ı aləm, bütün ehtiyacı olanlar, fəqirlər, kimsəsizlər, Allah onları öz varlılığınla qəni eləginən, ehtiyatsız eləginən. Pərvərdigar-ı aləm, bütün qürbətdə olanları öz ailələrinə qeytərginən. Pərvərdigar-ı aləm, bütün çətinlikdə olanların çətinliklərin asan eləginən. Ölkəmizi, vətənimizi, xalqımızı, millətimizi yerin göyün bəlasından, xətasından səlamət eləginə. Pərvərdigara aləm, bu mübarək Ramazan ayında səngərlərdə xidmət eləyən əskər balalarımızı nagahan düşmən gülləsindən hifz eləginə. Onları səhih salamət öz atanalarına qaytarginə. Şəhidlərimizin ki, haqqı boynumuzda çoxdur, şəhidlərimizin ruhun şad eləginə. Xalqımızın
daxili və xarici düşmənlərin islah elə ginən, islah olmayanları Allah aradan apar ginən, məxsusən pərvərdigarı aləm, bayrağımızı ali elə ginən, uca elə ginən, pərvərdigarı aləm bu əziz gündə, Ramazan ayında tamamı ibadətlərimizi, itaətlərimizi dərəcəyə qəbulə yetir ginən, ağamız Həzrəti İmam-ı Zaman ağanın əziz qəlbin bizdən razı və xoşnud elə ginən inşallah. Və səlamu aleykum və rəhmətullah. Allah razı olsun, dualarınız qəbul olsun. Minnətdaram hər ikinizə. Allah sizi qorusun, əsiyə olmayasınız bu cəmiyyətdən. Hörmətli tamaşaçılar, sizdən ayrılırıq. Allah dualarınızı, ibadət, itaətlərinizi qəbul eləsin. Sabah inşallah görüşənə dək sağlıqla qalın. Allahu Akbar. Allahu Akbar. أشهد أن لا إله إلا الله أشهد أن لا أشهد أن محمد رسول الله أشهد أن محمد رسول الله أشهد أن أمير المؤمنين عليا ولي الله أشهد أن مولاي أمير المؤمنين عليا حجة الله حي على الصلاة حي على الصلاة حي على الفلاح حي على الفلاح حي على حي على خير الأعمال الله أكبر الله أكبر
La ilahe illallah. La sallallahu ala seyyidina Muhammedin ve aulihi ve sellem. Bismillahirrahmanirrahim. Allahumme ec'alli fihi نصيبا من رحمتك الواسعة واهدني فيه لبراهينك الساطعة وخذ بناصيتي إلى مرضاتك الجامعة بمحبتك يا أمل المشتاقين برحمتك يا أرحم الراحمين. 9. günün duası. Allah'ım, bu ayda mənə öz geniş rəhmətindən bir pay ver. Məni özünün parlaq dəlillərinə hidayət et. Hər tərəfli razılığına tərəf yönəld. Məhəbbətinə xatir. Ey həsrətini çəkənlərin arzusu. Ya Ali, ya Azim, ya Gafur, ya Rahim. Ya Ali, ya Azim, ya Gafur, ya Rahim, Anta Rabbul Azim, Anta Rabbul Azim, Allazi laysa kemithlihi şey'un ve huves semi'ul basir. الذي ليس كمثله شيء وهو السميع البصير يا علي يا عظيم يا غفور يا رحيم أنت الرب العظيم أنت الرب العظيم الذي ليس كمثله شيء وهو السميع البصير الذي ليس كمثله شيء وهو السميع البصير وهذا شهر عظمته وكرمته وشرفته وفضلته على الشهور وهو الشهر الذي فرضت صيامه عليه وهو شهر رمضان الذي أنزلت فيه القرآن هدى للناس وبينات من الهدى والفرقان
وجعلت فيه ليلة القدر وجعلتها خيرا من ألف شهر فيا ذا المن ولا يمن عليك من علي بفكاك رقبتي من النار في من تمن علي وأدخلني الجنة وأدخلني الجنة برحمتك يا أرحم الراحمين. Bağışlayan ve mehriban Allah'ın adıyla. Ey uca, ey azametli, ey bağışlayan, ey rahmeden. Sensen büyük Allah. Bir Allah ki, benzeri yoktu. O eşiden ve görendi. Bu Ramazan ayı senin bütün aylardan büyük ve kerametli ettiğin, şerefli edip üstün tuttuğun bir aydı. Ele bir ay ki, onda oruç tutmağı mene vacip ettin. O Ramazan ayıdı. O ele bir aydı ki, həmin ayda insanları doğru yola yönelden, hidayətlə bağlı aydın dəlillərə sahib olan və haqqı batildən ayıran Quranı nazil etdin. O ayda Qədir gecəsini yerləşdirib, onu min aydan xeyirli və üstün etdin. Ey minnət sahibi, sənə minnət qoyulmaz. Məni minnət qoyulan bəndələrinin zümrəsində əzabdan azad etməklə boynuma minnət qoy. Məni cənnətə daxil et, ey rəhm edənlərin ən rəhimlisi. Sənsən böyük Allah. Bismillahirrahmanirrahim. اللهم أدخل على أهل القبور السرور اللهم أغني كل فقير اللهم أشفي كل جائع اللهم اكس كل عريان اللهم اقض دين كل مدين اللهم فرج عن كل مكروب اللهم رد كل غريب اللهم فك كل أسير اللهم أصلح كل فاسد من أمور المسلمين اللهم اشفي كل مريض اللهم سد فقرنا بغناك اللهم غير سوء حالنا بحسن حالك اللهم اقضي عنا الدين وأغننا من الفقر إنك على كل شيء قدير
İlahi, qəbristan əhlinə şadlıq verib, onları sevindir. İlahi, bütün kasıb və yoxsulları dövlətli et. İlahi, bütün acıları doyuzdur. İlahi, paltarı olmayan bütün yoxsulları geyindir. İlahi, bütün borcluların borclarını ödə. İlahi, bütün çətinlikdə yaşayanları qəm-qüssədən azad et. İlahi, bütün qəribləri öz vətənlərinə qaytar. İlahi, bütün əsirləri əsirlikdən qurtar. İlahi, möminlərin işlərinin fasidlərini islah et. İlahi, bütün xəstələrə şəfa ver. İlahi, öz sərvətinlə bizim yoxsulluğumuzu aradan qaldır. İlahi, öz gözəl halınla bizim uğursuzluğumuzu dəyişdir. İlahi, bizim borclarımızı ödə və bizə yoxsulluqdan nicat ver. Həqiqətən, sən hər bir şeyə qadirsən. اللهم سد فقرنا بغناك اللهم غير سوء حالنا بحسن حالك اللهم اقضي عنا الدين وأغننا من الفقر إنك على كل شيء قدير İlahi, qəbristan əhlinə şadlıq verib, onları sevindir. İlahi, bütün kasıb və yoxsulları dövlətli et. İlahi, bütün acıları doyuzdur. İlahi, paltarı olmayan bütün yoxsulları geyindir. İlahi, bütün borcluların borclarını ödə. İlahi, bütün çətinlikdə yaşayanları qəm-qüssədən azad et. İlahi, bütün qəribləri öz vətənlərinə qaytar. İlahi, bütün əsirləri əsirlikdən qurtar. İlahi, möminlərin işlərinin fasidlərini islah et. İlahi, bütün xəstələrə şəfa ver. İlahi, öz sərvətinlə bizim yoxsulluğumuzu aradan qaldır. İlahi, öz gözəl halınla bizim uğursuzluğumuzu dəyişdir. İlahi, bizim borclarımızı ödə və bizə yoxsulluqdan nicat ver. Həqiqətən, sən hər bir şeyə qadirsən.